Sonunda bir daha üzülürüm Qadiram, verişimizin əvvəldəki jurnalist probleminə, Osman Nərmanoğlu məsələsində. Diqqətinizi görün, bu hakimiyyət Azərbaycanda onun sözünü deməyənləri, bu rejimə qarşı haq sözü deyənləri, müxalif olanları görün necə cəzalandırır, hansı metodlarını. Xeyirli olsun əzizlərim, yəqin ki xatırlarsınız, bir anons vermişdim ki, Osman Nərmanoğlunun sifarişli həbsi ilə əlaqədar olaraq mən müəyyən məqamları açıqlayacağıma sizlərə söz vermişdim və həmən vaxt gəldi çatdı. Demək, Gürgöy Mərkəzi Xəstəxanasında Əli Kömək adlı şəxs fəlsəfəsini dəqiq bilmədiyim bir şəxsdir. Demək, mən təxminən bir ay, iki ay bundan öncə mən orada olmuşdum, həmən xəstəxanada olmuşdum. Orada Əli Kömək adlı şəxs bizi qarşıladı və bizə nə üçün gəldiyimizi bildirdi. Bizdə təbii ki, xəstəmiz var idi orada. Demək, Əli Kömək başladı həmən vaxtı Osman Nərmanoğlunun haqqındakı Osman Nərmanoğlunu mən tutdurdum, mən iliştirdim, nə lazımdır mən elədim, mənim Vasif həkimin köməkliyi ilə Osman Nərmanoğlunu tutdurduq. Yəni bunu fəxrlə danışır. Mən də bildirdim ki, necə oldu, nə tər oldu tutdurdunuz. Burada dostlardan biri yazır ki, Yasəmin xanım evaldə, yox. Bir nəfər Azərbaycan vətəndaşı öz evini təqdim edib Yasəmin xanıma ki, müvəqqəti yaşasın, öz evi deyil. Sağ olsun vətəndaş da, belə olmaq lazımdır. Onun imkanını çatıbdır. Biz Yasəmin xanımı özünə xüsus mülkiyyətindən ev almalıyıq. Hə, necə olacaq, 5 nəfər yığdıq və üzünə durduq. Və bütün bu söhbətlər, təbii ki, həmən vaxtı mən bunu qeydə ala bilməmişdim. Və sonra da mən getdim xəstəxanaya. Mən xəstəxanada hər köməyə bildirdim ki, bəs mən gəlmişəm, mənə bu suallarımı cavablandır. Görüm, sən Osman Nərmanoğlunu nə üçün, belə deyək, iliştirdiniz, nə üçün onun barəsində gedib yalan ifadələr verdiniz. Və mənə bildirdi ki, hər şey kamera qeydində var məndə. Təbii ki, mən elə buradan səslənirəm hüquq mühafizə orqanlarına, məhkəməyə. Hal-hazırda iş məhkəmədədir. Əli Köməyin Osmanın, jurnalist Osmanın üzünə necə durduğu və orada necə ifadə verdiyini bildirdiyi sözlər, təbii ki, onun dediyi kimi deyir, kamera çəkilişi məndə də lazım olsa diskə vuracaqam. Belə mən məhkəmədən xahiş edirəm, həmən Əli Köməyin o üzə duran, hal-hazırda siz görəcəksiniz, mən o kadrları sizə təqdim edəcəm və o Əli Köməyi çağırım məhkəmə zamanı. Sabah Gəncədə dostlar, Osman Nərmanoğlu məhkəməsidir. Mən buradan Gəncəlilərə müraciət edirəm. Kimin boş vaxtı var, gedin o məhkəməsinə. Gedin görün, o məhkəmədə necə həyasızlıq edir o hakimlər. O hakimlərin hamısı məqamı gələndə cəzalanacaq, şübhəniz olmasın. Ona görə mən bu faktları sizə təqdim edirəm. Görərsiniz ki, adamları necə tutublar. Bir şey verin. Ondan tələb etsinlər həmən çəkilişi. Təbii ki, Osman Nərmanoğlunun üzünə bu necə durub orada qeyd edir, həmən çəkilişdə o qeyd edir və özü də bildirir ki, həmən çəkilişdə məndə var, lazım olsa diskə vurub çıxardaram deyir. Və elə məhkəmə də təbii ki, bunu tələb etməlidir. Çünki Osman Nərmanoğlu sifarişlə həbs olunmuşdur. Ona görə də mən elə adiyyatı qurumlara da səslənirəm ki, baxın bu insanı tanıyın, Osman Nərmanoğlunun belə deyək, üzünə duraraq, yalan ifadələr verərək Osman Nərmanoğlunun barəsində qurama cinayət işinin açılmasında böyük rol oynayan Əli Kömək adlı şəxsi siz də tanıyın və yəqin ki, burada söhbətin nədən getdiyini sizlər də biləcəksiniz. Sona qədər bizi izləyin. Bağırıb Bəxtiyar. O şey də yaman elədi. Sağ olun. Mən nəsbətlə gəlmişim, yadıma sağlar. Telefon edə bilməmişim. Bir ara telefon işləmədi, nömrəni harika. Ləsəl olsun, ləsəl edə bilməmişim. Nömrəmişim. Hanım? Nəhəm? Otağın hamdur, otağın söhbət edə bilməmişim. Yox, tənəsiyyəm, hədədirəm, mənə səbəkdir. Şeydir, Osman şimdi ne? Malumatım yoktu. Bak.
Kemal Bey çıkarttı. Şu kazık gelen yeri bak. Ya burada bir hasta var. Doktor Koşu'dan ağlaması var. Ağlaması var. Yanmak şuraya. Biri de zen gelip sağlıklandı. Bizim sakindi. Onu bir hastayı yerleştirmişim. Çünkü demek ki doktorun mavini mavize işleri referinde değil. Adam yok. Gəlib adamla deyir ki, mən Osmanla bağlı söhbət eləmək istəyirəm. Diqqətlə izləyin, bəyənin paylaşın dostlar. Görün nə qədər həyatsız, əvvəl Zeydanı belə söyləyiblər. Tərtədə belə zəna, heç bir sözü yox, şərləmə, dur üzünə və əslə tutur adamı, tad yetdi. Osmanla mən olucuqları istəyirəm. Yox, hey Osmanla adam istəyirəm, Osman heç. Ayrıq. Babasın məlimizdən gələmiş ki, Vasif əkimizdən gələmiş ki, sən qəbul edin məni. Dedin zəng edəcəm. Siz mətbuatçısınız. Qeyd yapınız haraydı? Gəncə şəhəri. Gəncə yoxsa Göyçay? Gəncə. Hə, ola bilər ki, qeydiyyət alın. Mən yazdım, pozum bilmək. Hə, qeydiyyət alın. Qeydiyyət alın, götürmüşəm. Qeydiyyət alın. İctimaiyyətlə əlaqədə durum ki, səhvəkdə komputerə verirlər ki, kimlər gəldi. İndi ne, siz verilən suallar necə ablandırmalısınız? Sizə yönləndirilir. Siz sual verirəm. İctimaiyyətlə bağlı suallar kim cavablandırırsınız? 6-cı gün bizim işimiz deyil, biz 5-ci işimiz var. Rəsmi yarıcıq sənətlərimiz var, uşaqlar yazır. Qanırıq bəxtiyyəti, rəsmi sual müraciət daxil olmuyor. Aşağıda yazdınız pozunuz ki, düşdünüz aşağı. Tapıb birinci işimizə buranı aldım. Hatırladım, o Osman'ın bağlı söhbət edildi aşağıda. Söhbət, onun da söhbət orada kamera yazılıb, riski də çıxartmalı var ama. İşdirsiz, adam deyir ki, her şey kamera yazılıbdı. Bizdə abimizdə suhtlar var. Mən heç, ben de uşaqlar yerə bax. Eyni metodu əvəzə qarşı elədilər. Dedilər ki, əvəzin o idarə gəlməsi, getməsi, pul alması, verməsi, zədə hamısı kamera çəkilibdir, verəcəyik. Hani, heç də yoxdur. Yalan da olmayan şeyinizi verəcəklər ki. Eyni şey eləyirlər. Eyni metoddur. Azərbaycan bütün məhkəmə sistemimiz bu qədədə işləyir. Onun şeyi nətə oldu? Son. Mən rəsmi kameranın altında heç nə cavab verəmirəm. Mən yazılıb, nə daxil olur, ona cavab verəmirəm. Hayır, rəsmi kameranın altında biz nədən danışır? Olasın, elə. Gibi, adam bu kameraya deyir ki, mən kameraya cavab vermirəm. Mən də yazı gündən cavab verirəm. Sən nə ixtiyarımı? Boşa düşmədim. Jurnal gəlib deyir ki, sualıma cavab verir. Mən kamera görməmişim. Bir şeylərinizi yığışdırın. Sən onu hübət qoşsun özünə. Sual soruşulan rəsmi kamera var. Şübhə soruşun, mən şübhə nəşət soruşun. Kağızınızı verin, mən də yazdım. Kağızı bir dəfə sən müraciət eləmişəm, özünüzü qoşsun. Bəsdir nə? Kitabda müraciətim yoxdur. Şübhəli müraciət soruşun. Sən Osman kimisini ilişdirə bilərsən. O şeyin, bu nətər deyilir, mən Osmanı belə ilişdirdim, elə ilişdirdim. Mənə girmir, sizin o hərəkətiniz. Sizə mən müraciət eləm ki, sualını cavablandırın. Yox, deyirəm, sualımı cavablandır. Məhkumə göndər, cavabını göndər. Heçdir, deyirəm, mənə döyməyə gəlmişsən, polis çağırırım. Yazı-yazı, seçim əntəqəsində bir heyvanı oxşan qadın var, deyir, məllim adına. Yazı gəlir, həmin gibi polis çağırırım. Budur. Kamera belə gəldi, bu kamera belə gəldi. Cəmatın barasını şəhərləyib, elə bilsin ki, iş görürsün, ha? Yazıb görürsün. Yaxşı, ya, bəsdir, ha? Deyirəm ki, sizə deyirəm ki, mənə kameranın hədə qorxu gəlmə. Hədə qorxu gəlmə. Sənə sual verirəm, deyirəm cavabını da sual verir. Kameranın mühəndisliyə. Sənə söz soruşmam. Kameranın mühəndisliyə istəsal eləməmişəm ki. Yox, sizə deyirəm, sual verirəm, cavablandır gəlmə. Qorxusa, müraciət edək ki, sözcüm, qanunsuz. Qanunsuz söhbət yoxdur, nə olsun kameranın altında sənə rüşvət tələb eləmirəm. Sənə sual verirəm, cavabını verir. Müraciətini yazıb ki, Salam, hər vaxtınız xeyirli olsun, əzizlərim. Bildiyiniz kimi Osman Ərimoğlunun sifarişli həbsi ilə əlaqədar olaraq mövzuya toxunmuşdum və Vasif həkimin əlaltıları, köməkçiləri, Əli Kömək adlı şəxsin Osmanın necə üzünə duraraq şərlədiyini danışması haqqında sizlərə məlumat vermişdim və bu çəkişi sizlərlə paylaşmışdım. Demək ki, mənim videonun altından, həmən videonun altından şərhlər yazırdılar və Osman Ərmənoğlunun oğlu Ağamirin adı ilə vəkil və müəllim adı ilə
açılmış fekniklər və onların sahibi də təbii ki, yenə də Vasif həkimin əlaltıları və yaxud da onun elə özüdür. Orada onun övladının adı ilə bir səhifə açaraq mənim videolarımın altından şərh bildirir. Osman Nərmanoğlu'ya qarşı olaraq, yəni onun əleyhinə müəyyən yazılar yazır. Burada soruşurlar ki, hansı Vasif həkimin söhbət gedir? Bu Vasif həkim şeydə işləyir, deyirsə Göygöl tərəfdə işləyir. Hansı xəstəxanada orada aptekdə məsələn dərmanları satırlar, nə edirlər? Bu arada da Osman Nərmanoğlu informasiya verib yayıbdır. Adamı şəhəri tuturlar. Prokuror hamımız birləşiblər, adamı tuturlar. Ki sən niyə haqqı yazırsan? Osman Nərmanoğlu'nun övladı ilə əlaqə saxladıq, telefonla bizlə əlaqə saxladı və bildirdi ki, həmən şəxs Vasif həkimin özü və onun əlatılarıdır. Necə deyərək, Osman Nərmanoğlu'nun üzünə duran əlatılarıdır. Bəli, bu həmən çəkilişi də dəfələrlə şikayət etdilər və onu bloklamağa çalışdılar. Və təbii ki, bizi haqq yolundan heç kim döndürə bilməz. Və yenə buradan bir daha bildirmək istəyirəm ki, Vasif həkimin əlatıları, üzə duranı, Əlkümək adlı şəxsi mən məhkəməyə də müraciət edəcəm. Təbii ki, orada həmən necə ki, Əlkümək bildirir ki, mənim əlimdə həmən çəkiliş var, mənlə onun söhbəti var. Təbii ki, onda mən onu qeyd ala bilməmişdim. Telefonun zariyyatqası bitmişdi həmən vaxtı. Ala bilmədim, amma o bildirdi, israrla bildirdi ki, məndə həmən çəkiliş var. Və həmən çəkilişdə təbii ki, mən məhkəmədən tələb eləyəcəm ki, Əlkümək onu məhkəməyə versin ki, o necə Osman Nərmanoğlunun üzünə hansı şəxsləri qoyması barəsində təbii ki, orada açıq söhbət gedirdi. Və inşallah məhkəmədə görüşəcəyik bununla əlaqədar olaraq. Təbii ki, mənim də ədalət mühakiməsinə sözlərim olacaqdır. Orada bildirəcəyim ki, həmən şəxs, Əlkümək adlı şəxs Osman Nərmanoğlunun kimlərin tapşırığı ilə sifarişi ilə üzünə durması barəsində. Bizi izləyin, hər şeydən xəbərliniz olsun. Dostlar, maraqlı bir sinədir. Bu qardaşımız çox ləyəqəti kişidir bu. Bu, bir Azərbaycan vətəndaşının şərlənib tutulmasını subut eləmək üçün bu şərləyib tuturlar. Gedir, ağıllı başlı, danışır, söhbət edir. O deyir ki, Osman Nərmanoğlunun bizdən rüşvət alması ilə bağlı əlimizdə bir dosya işlər var. Bunu çəkir və yayır. Adam hamısı ediblər. Bu adam hamısı ediblər. Necə ki, İlham Aslan oğlu hamısı edirlər ki, sən danışmayın, aşmayın, araşdırmayın. Bir baxın siz, İlham Aslan oğlu hamısı olundan sonra biz bir dənə də olsun yeni zərər səhvimiz tapa bilmədik. Bunun bir xəbəriniz var yoxsa yox? Bizim işimiz duyandı. O işi Validə xanım və bir başqası aparasız bir apara bilməz. O işi yalnız İlham Aslanoğlu kimi hüquqşünas işi bilən peşəkar aparmalıydı. Tutdular, mümkün vermədilər. Və baş prokurorluğun bugün yeni istintaq adatında apardığı iş yalnız bizim Azər Firidimin ailə olaraq bizim araşdırdığımız işdir. Bundan başqa heç bir iş görməyiblər. Yalnız bu çərçivədir. Və sələm, minlərlə zərər çəkmişi danışda tapmadılar, danışda bilmədilər. Niyə? Çünki xanlı vəli vəzifədədir. Sonra dostlar, sabahşı ilə mövzumuza bir giriş olsun deyə deyim. Bu Ərəf ləqəfli Anar Hüseynovun söhbətlərindən sonra Xanlar Vəliyevlə bağlı, hikmətin əlaqəsi ilə bağlı mənə bir ciddi məlumat gəlib. Bu məlumatı mənə Azərbaycan ordusunda bugün də xidmətdə olan zabit verib. Hətta o dedi ki, Qurban müəllim, o proseslərdə bəzi fraqimentləri dedi, mən özümdə iştək eləmişəm, amma vicdanım yol vermir artıq. Dözə bilmirəm, narahatam. Mən bunu deməliyəm sizə. Dedim, nədir? Dedi, 2005-ci ildə Hikmət Həsənov bir hərbiçidən rüşvət almışdı. Bunu da xanlar vəli bildi. Sonra dün hesab problem yaramını eləmişdi, adam gibi şikayət eləmişdi. Xanlar vəli hikməti çağırdı, 500 min manat ondan pul aldı. 500 min. Və o gündən etibarən Hikmət Həsənov xanların küçüyüdür. Və mənə dedi ki, bu Hikmətə yazıq olacaqsın. Dedim, mənə yazıq yazıq, bunun kimi namus adam var, bu qədər cinayət törədib.
Dedi təbii o əzazirli eləyib. Amma o əmir qurudu. O əmir verən axtarın siz. Biz onu tapacaq. Biz o əmir verən tapacaq mütləq. Darıxmayın. Elə də hakim Zeynar Ağayev ilə bağlı. Ətraflı məlumatlar daxil olur. Mən hər birinizə minnətdaram. Bir daha burada mən sizə əmin edirəm ki, məlumat verənləri. Sizin kimliyiniz? Verdiyiniz məlumatlar yalan olana qədər, yalan olduğu subut edilənə qədər sizin kimliyiniz aşkarlanmayacaq. Heç kəs bilməyəcək Allahdan başqa. Ona görə də mən çox xahiş edirəm. Bir şey nəzərə alın ki, bu baş verən hadisələr, bizim araşdırdığımız hadisələr bizim dövlətçilik məsələsidir. Bu günləri Osman Nərmanoğlu ilə bağlı mən bu materialı verdim. Bəlkə də heç başqa kanal bunu verməz. Bunu mən niyə verirəm? Çünki bu mənim məhkəməmdəki vəziyyətin nə qədər dəhşətli olduğunu bir daha göstərir. Bu Osman Nərmanoğlu məsələsi deyil. Bu Əvəz Zeynallı məsələsi deyil. Bu Tərtər Validan məsələsi deyil. Bu Neymət Məhərəmov şəxsi məsələsi deyil. Bu sənin, mənim, hamımızın, dövlətimizin, millətimizin məsələsidir. Ona görə də buna laqeyd qalmaq olmaz. Kimin nə məlumatı var, xahiş edirəm mənə vaxtı-vaxtında çatdırasınız. Gecəniz xeyrə qalsın. Allah mənimdə olun. Mən sizə Allaha tapşırıram. Ümid edirəm ki, hər şey belə olacaqdır. Tək işləyək. Amma ailə üzvləri haqlarında ödəməyi unutmayın. Bugün ayın 6-sıdır. Gecəniz xeyrə qalsın. Sabah saat 21:00-da görüşmək ümid edirəm. Sağlıqla qalın.